Ziya Bünyadov var. Mənim ən çox sevdiyim Azərbaycan tarixçisidir. Və onun Azərbaycan üçün gördüyü bütün işlərə baxıb sadəcə heyran olmaq olar. Onun bir sözü var ki, Azərbaycan tarixini öyrənmək üçün ən birinci Talış tarixindən başlamaq lazımdır. Bizim yerimiz akademik Ziya Bünyadov öz əsərlərində göstərir ki, Babək Ərəb qəsbkarlarına qarşı Talış dağlarında döyüşüb. Talış dağlarında o kimlərlə döyüşüb? Onun ordusu Talış xalqı olub. Deməli, Talış xalqı hələ bu dövrdə xarici düşmənlərə qarşı öz qanını verməyə hazır olur.